Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, dəyərli futbol sevərlər. Baku TV-nin efirində Avropa Çempionatı rəsr olunan xüsusi buraxılışımız efirdədir. Bugün nəhayət ki, Avropa Çempionatında ən həyəcanlı mərhələlər artıq başlayır. 8-də 1 final mərhələsinin görüşlərinə start verilir və Avro 2024-də görək bu mərhələlərdə növbəti etapa, növbəti mərhələlərə yüksələn kollektivlər kim olacaq? Bugün biz əvvəlcə bugün keçiriləcək, yəni bugün baş tutacaq oyunlar barədə danışacağıq və daha sonra buraxılışımız ərzində 8-də 1 finalın digər görüşləri barədə də fikir mübadiləsi aparacağıq. Studiyamızın qonağını sizlərə təqdim edirəm. 525-ci qəzetin əməkdaşı, jurnalist Məhəmməd Tağıyev bugün bizimlədir. Məhəmməd bəy, xoş gəlmisiniz. Xoş gördük. İlk öncə izləyicilərimizi salamlayıram. Sizi salamlayıram. Təşəkkür edirəm ki, bu gün bura mənə dəvət elədiniz. İnşallah ümid edirəm maraqlı bir keçər. Bəli, əziz tamaşaçılar, qeyd etdiyim kimi bugün Avro 2024-də 8-də 1 final mərhələsinə start verilir və əvvəlcə Bakı vaxtı ilə saat 20-də İsveçrə-İtaliya qarşılaşması baş tutacaq. Finalın keçiriləcəyi oyun stadionda Berlində Olimpiya stadionda baş tutacaq bu görüş və daha sonra günə ikinci oyunla Dortmund-da Signal Iduna Park'da baş tutacaq Almanya Danimarka görüşü ilə yekun vurulacaq. Həqiqətən də çox maraqlı görüşlər bizi gözləyir. Çünki qrup mərhələsinə əgər biz nəzər salsaq, İtaliya yığması böyük çətinliyi ilə mərhələ adladı. Son saniyələrdə vurduqları qol sayəsində Zakkani'nin topu sayəsində məğlubiyyətdən qurtuldular Xorvatiya ilə görüşdə. İsveçrə yığması isə E qrupunda əslində heç də pis təsir bağışlamırdı. E qrupunu İsveçrə kollektivi ikinci pillədə başa vurdu. Həmin qrupda birinci yeri Almanya milli tutdu, amma İsveçrə Almanya ilə görüşdə rəqibinə çətin anlar yaşada bildi və bu da o deməkdir ki, bu kollektiv play-off mərhələsində çox təhlükəlidir. Həm də nəzərə almaq lazımdır ki, Avro 2020-də pandemiya səbəbindən 3 il əvvəl 2021-ci ildə keçirilən Avro 2020-də İsveçrə millisi play-offda həmin yarışın favoritlərindən biri Fransa seçməsini mübarizədən kənarlaşdırmışdı və olduqca həyəcanlı qarşılaşma olmuşdu. Əgər xatırlayırsınızsa, dəyərli futbol sevərlər, həmin oyunda İsveçrə millisi penaltilər seriyasında qalib gələrək mərhələ adlamışdı. Məhəmməd bəy, bugünkü oyunda bəs biz İsveçrədən hər hansı bir sürpriz, gözlənilməz nəticə gözləyə bilərikmi? Nəzər almaq lazımdır ki, İtaliya yığması hər halda 3 il əvvəlki Squadra Azzurra ilə müqayisədə zəifləyib. Təbii ki, bu ümumiyyətlə belə deyim, Avropa çempionatı, dünya çempionatı, Asiya çempionatı belə deyim, bu növ çempionatlarda komandaları, sürpriz komandaları çox olur. Yəni onlardan biri də İsveçrədir. Hansı ki, biz İsveçrənin əvvəlki ötən çempionatlarda Avro 2020-də, 2021-ci ildə keçirilən çempionatda performansını gördük ki, düzdür, çox irəliyə bilmədilər, amma yaxşı nəticə idi məncə özlərinə görə. Yəni sürpriz gözləyə bilərik, bəli. Amma açıq desəm, bu oyunda favoritim mənim İtaliyadır. Qrupdan çətinliklə çıxdılar. Böyük rəqib İspaniya ilə, qonşu ölkə İspaniya ilə qarşılaşdılar və məğlub oldular. Açığı düzdür, minimal hesabla məğlub oldular. Həmin oyunun qalibi də ola bilərdilər. Müəyyən episodlar danışası var idi. Amma İspaniya bu çempionatın favoriti kimi hesab edilir bir çoxları tərəfindən. Lakin İtaliyada doğrudur, son zamanlar stabil çıxış eləmir. Avropa çempionatındakı qələbəsindən sonra mundiala qatıla bilməmək, sonradan yenidən Millətlər Liqasında çıxışları. Həm də baş məşqçi dəyişikliyi oldu. Baş məşqçi dəyişikliyi oldu. Bəli. Həmin baş məşqçi də yəni karyera baxımından uğurlu məşqçidir. Napoli çempionu Lian Spallettidir. Əminəm ki, o Napoli İtaliya çempionatındakı futbolçuları, elə İtalyanlar çoxluq təşkil edir milli komandada da, təcrübəsi var ən azından. Yəni bu oyunda mənim fikrimcə İtaliya böyük ehtimal qalib gələcək. Bəs bu komandaların qrup mərhələsindəki çıxışı barədə nə deyə bilərsiniz? Bir qədər əvvəl danışdım, E qrupunda ikinci pilləni tutdu İsveçrə yığması. Almaniya ilə oyunda qrup mərhələsinin üçüncü turunda, yəqin ki, tamaşaçılarımız da xatırlayır. Almaniya son dəqiqələrdə əslində məğlubiyyətdən xilas oldu və həmin qarşılaşma 1-1 hesabı ilə başa çatdı. Gəlin bu rəqibləri ayrı-ayrılıqda təhlil edək. İsveçrə millisi haqqında fikirləriniz? İsveçrə millisi bayaq dediyim kimi sürprizə meyilli komandalardan biridir. Təbii ki, çempionatın qalibi olmaqları biraz force major olar, amma müəyyən mərhələlərə gəlib çata biləcək qalibiyyətdə komandadır, bəli. İstər oyunçular olsun, istər hücum xətti olsun. Doğrudur, Almaniya ilə oyunda
böyük üstünü elde eləmişlər. Almanya 90-cı dəqiqədə səhvlər misal artılma dəqiqələrdə bəli, hesabı bərabərləşdirdi. Amma fikrimcə yenə bayaq da dediyim kimi İtaliya ilə bu oyunu nümayiş etdirmək biraz çətin olacaq. İtalyanlara gəldikdə isə İspanya ilə İspanya və digər Albaniya ilə oynamışlar, Xorvatiya ilə oynamışlar. Yəni bu rəqiblər nisbətən daha asan rəqiblər idi. Xorvatiya, Albaniya, hansı ki Albaniya ilə bir xalla sonuncu pillədə başa vurdu. Amma Xorvatiya ilə görüşdə italyanlar çox böyük əziyyət çəkdilər əslində. Bəli, məsələ də elə budur. Böyük komandalarla asan da olsa belə, yəni Xorvatiya əvvəlki performansında mundial mundialdakı belə deyim, mundialdakı çıxışını sərgilə bilmir son zamanlar. Təbii ki, oyuncuların yaşının irəliləməsi, məşqçinin yaşının irəliləməsi, yorğunluq və yaxud başqa şeylərlə əlaqələndirmək olar. Bunu... Əslində, İtaliya millisinin bu turnirdəki çıxışı həm futbol sevərlər, həm də mütəxəssislər tərəfindən tənqid olunur. Elə Luciano Spallettinin də bəzi qərarları müəyyən dərəcədə şübhə altına alınır və elə qrup mərhələsinin son durunda elə danışdığım məqam Xorvatiya ilə görüşdə son saniyələrdə deyərdim ki, məğlubiyyətdən xilas olması da İtaliya millisində müəyyən problemlərin olmasından xəbər verir. İndi əlbəttə elə bir mərhələ, elə bir etap başlayır ki, burada artıq heç bir tərəf səhvə yol verməməlidir. Yəni, əgər qrup mərhələsində hər hansı bir səhvi düzəltmək üçün növbəti oyun imkanı varsa, burada artıq elə bir imkan olmaya bilər və əslində, İsveçrə o qədər təhlükəli bir kollektivdir ki, istənilən rəqibi cəzalandıra bilər. Yenə də deyirəm, ən gözəl nümunə 3 il əvvəl Avro 2020 deyir isə Fransa ilə oyun yada düşür. Həmin qarşılaşmada Fransa millisi böyük üstünlüyə malik idi və son dünya çempionu idi həmin yarışda. Eyni zamanda Avro 2020-nin də əsas favoriti olaraq göstərilirdi. Heyətdə möhtəşəm oyunçular vardı. Əslində, indi də Fransada güclü futbolçular var, amma həmin dövrdə onlar daha da yalı formada idilər. Yarım müdafiədə Paul Pogba fantastik oyun nümayiş etdirirdi. Həmin Pogba ki, hansı ki, indi diskvalifikasiya olunub 4 illik. Və həmin komandanı İsveçrə keçə bildi. Ona görə də bu qarşılaşmada hesab edirəm ki, əslində İsveçrənin mərhələ adlamaq imkanları var. Əlbəttə, yenə dediyim kimi, böyük üstünlüyü mən İtaliyaya verdim, amma bu demək olmaz, bu demək deyil ki, İsveçrə bu məğlub olacaq. Bunu heç vaxt demərəm. Yəni bu 8-də bina mərhələsindən başlayaraq uzatmalar da var. Yəni komandanın yorğunluq səviyyəsi, ehtiyat skamyasının zənginliyi də burada böyük rol oynayır. Məşqçinin təcrübə olması amili də burada böyük rol oynayır. Çünki hansı futbolçunu hansı dəqiqədə əvəz eləyəcək, hansı futbolçunun əvəzinə, hansı sistemdə oyunu oynayacaq. Yəni bu əlavə dəqiqələrdə, əlavə vaxtlarda önəmli bir amildir. Hər məşqçidə bu bacarıq yoxdur. Almaniyanın baş məşqçisində bu bacarıq, İtaliyanın baş məşqçisində bu bacarıq var. Görək, hər halda Luciano Spallettinin 8-də 1 final mərhələsindən başlayaraq, əgər İtaliya əlbəttə irəliyə bilsə, qərarları daha böyük müzakirələrə səbəb ola bilər. Yığmalar səviyyəsində o qədər də böyük təcrübəyə malik deyil. Spalletti əsasən klub səviyyəsində işləyib, belə son olaraq da Napoli ilə uğur qazanmışdı. Qonağımızın da dediyi kimi 2022-2023-cü illər mövsümündə Neapollularla Scudetto-nun sahibi olmuşdu Luciano Spalletti. Daha sonra komandanın sahibi De Laurentiis-lə münasibətlər korlandı və oradan ayrıldı. İndi də İtaliya millisini çalışdırır. Belə başa düşürəm ki, bu qarşılaşmada təqribən 50-nin 50-yə qiymətləndirilmiş komandaların imkanlarını. Və bugün Bakı vaxtı ilə saat 23-də əziz tamaşaçılar 8-də 1 final mərhələsinin ikinci oyunu olacaq. Ev sahibi Almaniya yığması Danimarka seçməsini sınağa çəkəcək. Almaniya öz qrupunda, yəni A qrupunda birinci pillənin sahibi oldu. İki qələbə qazandı. İlk turda möhtəşəm qələbə var idi. Şotlandiya yığması üzərində 5-1 hesablı qələbə qazanmışdılar. Bundestim ikinci turda Macaristanı 2-0 hesabı ilə məğlub etdilər. Son turda İsveçrə ilə görüşdə biraz problem oldu. Həmin maç 1-1 hesabı ilə bitdi. Bununla belə Almaniya yığması 7 xal toplayaraq birinci pillənin sahibi kimi mərhələ atladı. Danimarka yığmasına gəldikdə C qrupunda mübarizə aparırdı Skandinaviyalılar.
Ümumilikdə bu turnirin hələ ki ən maraqsız qrupu olaraq göstərilir. Yəqin ki, yarış yekunlaşandan sonra müəyyən təhlillər olacaq, amma mən də əslində bu fikirlərə qoşuluram. İngiltərə, Danimarka, Sloveniya və Serbiya yığmalarından yer aldığı bu qrupda çox əslində maraqsız deyək həqiqətən də mübarizə gedirdi. Cəmi bir oyun heç-heçə bitmədi. Söhbət Serbiya-İngiltərə oyunundan gedir. Həmin oyunda ingilislər 1-0 hesablı qələbə qazandılar. Digər oyunların hamısında sülh qeydə alındı. Və Danimarka bu qrupu, C qrupunu 3 xalla 2-ci pillədə tamamladı. Almanya-Danimarka qarşılaşması haqqında nə deyə bilərsiniz? Danimarka yığması da bu turnirdə çıxışına görə tənqid olunan kollektivlərdəndir. Almanya isə əksinə, əgər yarış ərəfəsində Bundesliga-nın imkanları, söhbət turnirdə qələbə imkanları bir qədər aşağı qiymətləndirirdisə, digər favoritlər daha çox ön plana çəkilirdisə, indi İspaniya yığması ilə Almaniyanın daha çox adı çəkilir və məhz bu iki komanda Avro 2024-də qələbiyə əsas namizəd olaraq görülür. Almaniyanın ev sahibi olması, belə deyim, avantajı da var. Hansı ki, futbolçulara əlavə motivasiya verir. Öz evlərində oynayırlar. Almaniya Bundesligasında oynayan futbolçulara da bu stadionlar tanışdı. Azərkeşlərin bəziləri tanışdı. Təbii ki, bir çoxların da favoriti olan Almaniya. Siz də vurguladığınız kimi, çempionatın favoritidir İspaniya ilə Almaniya. Öz qrupunda da birinci yerlə başa vurdu. Biz gözləyirdik ki, axırıncı oyunda qalibiyyətlə başa vurar. Lakin arxayınlıq, belə deyim, arxayınlıq səbəbi ilə... Sizin fikrinizcə arxayınlıq olur. Arxayınlıq səbəbi ilə, bəli, müəyyən futbolçular da, belə deyim... Oyuna tam olaraq oyuna, hazırlaşmadılar. Hazırlaşmamaq səbəbi ilə, arxayınlıq səbəbi ilə, bəli, Almaniya bu oyunu heç-heç ilə bitirdi. Lakin yenə də nəticədə göz qabağındadır. Birinci yerlə başa vurdu, hal-hazırda favoritliyini qoruyub saxlayır. Danimarkaya gəldikdə isə xüsusilə İngiltərə ilə oyunda çox bəyəndim bu komandanı. Bəzi siz dediniz, tənqidlərə məruz qalır, lakin İngiltərə ilə oyundakı performansı çox bəyəndiyim futbolçuların əzimkarlığı, İngiltərə kimi bir klub komanda ilə, futbolçuların səviyyəsinin yüksək olduğu bir komanda ilə bu cür oyun oynamaq Danimarka üçün əlbəttə ki, məncə bir uğur idi. Kiçik olsa belə uğur idi, bəli. Əslində, razıyam sizin fikirlərinizlə, mən də həmin oyunu canlı izləyirdim. İngiltərə ilə görüşdə Danimarka futbolçuları sözün əsl mənasında meydanda can qoydular. Bəli. Yəni, sona qədər mübarizə apardılar və əslində, həmin oyunda Skandinaviyalılar qələbə də qazana bilərdilər ki, bəzi episodlarda onlar qol vurmağa, ikinci qolu vurmağa çox yaxın idilər. Sadəcə, son məqamlarda lazım olmayan, doğru olmayan qərarlar və yaxud zərbələrdə dəyişsizlik, eyni zamanda İngiltərənin müdafiəsində olan futbolçuların belə deyə, doğru qərarları və yaxud Pickfordun qurtarışları Danimarkalıların ikinci qolu vurmasına mane oldu. Almaniya yığması sizcə bu yarışda qələbə qazana bilərmi? Əlbəttə qazana bilər. Yəni, dediyim kimi, iki favoritdən biri hesab eləyir. Fransanın da əlavə eləsə, üç favoritdən biri. Nəyə görə soruşuram? Çünki Bundesliga-nın baş məşqçisi Nagelsmann digər mütəxəssislərlə müqayisədə daha gəncdir. Və deyək ki, əgər De La Fuente yığmalar səviyyəsində İspaniya millisinin 19-21 yaşında futbolçulardan ibarət komandalarında Avropa çempionu olubsa, Nagelsmann əsasən klub səviyyəsində işləyib. Eyni sözü biz Didier Deschamps haqqında da deyə bilərik. Uzun illərdir Fransa millisinin sükanı arxasındadır. Elə Gareth Southgate də İngiltərə yığmasında uzun müddətli çalışır. Nagelsmann isə bu sahədə, bu məşqçilik növündə belə deyək, nisbətən gəncdir, təzə gəlib hələ ki və bu müəyyən qədər onun uğur qazanmasına, onun komandasının uğur qazanmasına mane ola bilərmi? Ehtimallardan biridir, bəli, təcrübə böyük rol oynayır futbolda, əsasən məşqçi təcrübəsi. Hansı ki, biz bunu Xabi Alonso'da gördük, bütün mövsümü Bundesliga, Avropa Ligası və digər oyunlarda məqlubiyyətsiz başa vurdular. Lakin gəldilər, mövsümün son oyununda finala məqlub oldular. Bu da Avropa Ligasında. Bəli, Avropa Ligasının finalında. Bunu da çox mütəxəssis, çox izləyici, bir çox izləyici Xabi Alonso'nun klub təcrübəsinə. Bildiyimiz ki, Xabi Alonso da məşqçilik baxımından yeni bir məşqçidir. Təbii ki, amillərdən belə də yalnız futbolda yalnız məşqçi amilini götürərək belə deyim, analiz eləmək doğru olmaz. Çünki burada futbolçu səviyyələri, təcrübələri daha çox belə deyim, əzimkarlıq belə ön plana çıxır. Almaniyada belə deyim, daha çox istək olacaq. Evlərində uduzmaq istəməyəcək heç bir komanda.
Razıyam sizinlə. Yəni ki, doğma divarlar amili yerli azarkeşlərin əlbəttə ki, dəstəyi də bunun sistemin həm bu qarşılaşmada mərhələ adlamasına kömək edəcək, həm də ki, Almaniyanın bu turnirdə yəqin ki, ən azı yarım finala qədər yüksəlməsinə kömək edə biləcək. Bu sadəcə mənim subyektiv fikrimdir. Əziz tamaşaçılar, Danimarka yığmasının kağız üzərində həqiqətən də bu qarşılaşmada qələbə imkanları çox azdır. Qrup mərhələsində də biz Danimarka millisindən irəli xəttə qədər də yaxşı oyun görmürdük. Əgər biz yenə İngiltərə ilə oyunu xatırlasaq, həmin qarşılaşmada Hülman üzr istəyirəm, uzaq məsafədən fərqlənmişdi. Yəni qapıya yaxınlaşanda artıq Danimarkada müəyyən problemlər yaranırdı. Baxmayaraq ki, Danimarkada kreativ baxımından Christian Eriksen kimi bir futbolçu ön plana çıxır, amma bununla belə irəli xəttdə bitiriciliyi baxımından problemlər var. Rasmus Højlund, Manchester United-in futbolçusu belə bu baxımdan o qədər də qənaətbəxş çıxış etmir. Və istərdim ki, buraxılışımızın qalan vaxtı ərzində Məhəmməd bəy sizinlə 8-də 1 finalın digər oyunları barədə danışaq. İngiltərə millisi barədə bayaqdan danışırıq. Əslində, İngiltərə Sloveniya ilə üz-üzə gələcək. Bu görüş sabah iyunun 30-u keçiriləcək. Eyni zamanda sabah turnirin sürpriz kollektivi, birmənalı olaraq sürpriz kollektivi... Slovakiya üz-üzə gələcək. Bəli, üzr istəyirəm, Slovakiya. Və birmənalı olaraq sürpriz kollektiv Gürcüstan seçməsi sabah İspaniya yığması ilə üz-üzə gələcək. İngiltərə-Slovakiya qarşılaşması barədə əvvəlcə danışaq. Nə deyə bilərsiniz? Yenə favorit təbii ki ingilislərdir. Doğrudur, ingilis cəmiyyəti, ingilislər, belə deyim, ingilis azərkeşləri milli komandanın çıxışından razı deyil. Artıq Southgate-i bir çox tənqidlər gəlir Southgate-ə əvvəlki mövsümlərə baxmayaraq. Komanda artıq uğur istəyir. İstər mundial olsun, istər Avropa çempionatı olsun. Artıq böyük uğurlar istəyir. Hansı ki biz İngiltərənin keçmiş dövrdəki uğurlarını bələdik. Əlbəttə, həvəskarlar da, belə deyim, komanda azərkeşlər də bunu istəyir. Qrupda iki bərabərliklə, bir qalibiyyətlə başa vurması böyük bir, belə deyim, narahatlıq oldu milli komandanın daxilində. Hansı ki, bir çox futbolçunu da dəvət eləməyib, işlər Marcus Rashford olsun, müəyyən səbəblərə görə. Yəni, bu amilləri nəzər alaraq, yenə də deyirəm, favorit İngiltərədir. Slovakiya isə... Təbii ki, rəqiblərin də belə deyim, o qədər səviyyə baxımından yüksək olmaması səbəbi ilə qrupa adladı. Amma mən fikirləşirəm ki, bu qarşılaşmanın qalibi İngiltərə olacaq. İngiltərənin bu görüşdə, bütün problemlərə baxmayaraq, bu görüşdə qalib gələrək mərhələ adlayacağını hesab edirsiniz. Hər halda görək. Kağız üzərində təbii ki, favorit məhz Britaniyalılardır. İspaniya-Gürcüstan oyununda biz Gürcüstan nağılının davamını görə bilərikmi? Əgər Gürcüstan bu mübarizədən də qalib ayrılsa, yəni daha bir sensasiyaya əslində imza atsa, düşünürəm ki, Gürcüstan millisinə sadəcə bu komandaya Tbilisi də yəni ki, bir artıq heykəl qoymaq olar. İspaniyanın favorit olmasını bir yaxın nəzər saldıq, lakin mən əminəm ki, bir çox azərkeşlərin belə deyim, qəlbi İspaniyadan yana deyil, Gürcüstandan yanadır. İstər bizim ölkə, istər digər ölkələrdən olsun. Təbii ki, Gürcüstanın ilk olaraq Avropa çempionatına ilk qatıldığı ilə qruptan çıxması böyük uğurdur. Ümid edirəm ki, davamını gətirərlər. İspaniyada çox səviyyə baxımından bayaq vurğuladığınız kimi səviyyə baxımından çox yaxşı komandadır. Oturmuş komandadır. Təcrübəli futbolçular çoxdur. Baxmayaraq ki, Barcelona və Real Madrid klublarından çox futbolçu cəlb eləməyiblər. Amma Gürcüstan da sürpriz komandalardan biridir. Oyun əlavə vaxtlara getsə, əminəm ki, Gürcüstan fərqlənəcək və növbəti mərhələyə. Sizcə əlavə vaxta gedə bilərmi? Bəli, gedə bilər. Yəni, Qırmızı Furya bu oyunda rəqibin belə deyək, tam olaraq imkanlarının qarşısını ala bilməyəcək sizin fikrinizcə. Gürcüstanın hücum xəttini mən çox bəyənirəm. Ümumiyyətlə, gənc və Mikautadze, Kvaratskeliya. Bunlar bəli, aktiv futbolçulardır. Əminəm ki, İspaniya müdafiəsini çətin hallara salacaqlar. İspaniya müdafiəsində əvvəlki oyunlardakı bəzi boşluqlarına fikir verdim. Əgər Mikautadze və Kvaratskeliya və digər oyuncular bu boşluqlarla yararlana bilsə, Gürcüstan üçün uğurlu keçəcək bu mərhələ.
görək. Hər halda İspaniya millisi bu yarışın turnir ərəfəsində favoritləri arasında göstərilən İtaliya millisi ilə qarşılaşmada Squadra Azzurra'nın qapısına yaxınlaşmasına belə imkan vermirdi. Ümumilikdə qrup mərhələsində Qırmızı Furiyə qapısını toxunulmaz saxladı və yeganə kollektiv oldu ki, maksimum nəticə 3 qələbə ilə qrup mərhələsini birinci pillədə tamamladı. Amma bu futboldur, görək, meydan düz, top yumru, hər şey ola bilər. Və iyulun 1-i iki qarşılaşma olacaq əziz tamaşaçılar. Fransa yığması Belçika ilə qarşılaşacaq, Portuqaliyanı isə Sloveniya ilə mübarizə gözləyir. Belçika seçməsi bu yarış ərəfəsində müəyyən tənqidlərə məruz qalırdı. Bu kollektivdə nəsil dəyişmə prosesi davam edir. Və elə bu turnirdə də biz əsas belə deyək, gözəl oyunu Belçika yığmasından baxmayaraq ki, heyətdə kifayət qədər istedadlı futbolçu var. De Bruyne-dən görürük. Lukaku əlinə düşən imkanlardan istifadə edə bilmir və yaxud istifadə edəndə də qaydalar çərçivəsində fərqlənə bilmədiyi üçün həmin qollar ləğv olunur. Fransa millisində də əslində problemlər var, çünki qrup mərhələsində Fransa yığması, biz buraxılışlarımızda, əziz tamaşaçılar bu barədə daim danışırıq, Fransa yığması qrup mərhələsində oyundan cəmi bir top vurub. Və oyundan ümumiyyətlə fərqlənə bilməyib, üzr istəyirəm və bir top, söhbət Kylian Mbappé-nin penaltisindən gedir, standart vəziyyətdən, yəni penaltidən vurulub, digər Fransa millisinin ikinci qolu isə Avstriya yığmasının futbolçusu Weber'in passivindədir, avtogol olmuşdu və Fransa yığması qrup mərhələsini cəmi 2 qolla tamamladı. Çox zəif nəticədir, xüsusilə irəli xəttə nəzər saldıqda hansı ulduzların, ələ xüsus Kylian Mbappé-nin orada olması nəzər aldıqda hesab edirəm ki, Didier Deschamps-ın komandası hələ ki təəssüfləndirir. Fransanın, belə deyim, azarkeşlərinin Fransaya olan həvəsini biz əsasən Parisdə çox görürük. İstər digər şəhərlərdə olsun. Əlbəttə ki, 2016-cı ildə Fransa, bunu Almaniyada şamil edirəm, Fransa ev sahibi idi, Portuqaliya və daha çox favorit komandaydı finalda. Məğlub oldu Portuqaliya. Bunu Almaniyada şamil edə bilərik. Fransanın əlbəttə ki, uğursuz çıxışı, mən bunu uğursuz adlandırardım. Çünki Avstriya, Niderland və Polşa kimi komandaların arasında gözləyəndi ki, birinci pillə ilə yekunlaşsın. Lakin ikinci pillə ilə və zəif bir xalla, 5 xalla nəticələndi. Təbii ki, futbolçuların səviyyəsi müqayisə olunmazdı. Çox yüksək səviyyədə futbolçular var, baş məhcinin təcrübəsinə söz gedə bilməz. Əlbəttə, amma Fransa ilə Belçika oyununda Belçikanın belə deyim, baş məhci dəyişikliyi, futbolçular olan düzgün olmayan anlaşması, hansı ki, Belçikanın məhcisi bu mövsüm Kurtuanı müəyyən səbəblərlə... Domenico Tedesco, bəli. Bəli, Tedesco Kurtuanı milli komandaya çağırmadı, hansı səbəblə... Orada kapitanlıq sarğası məsələsi var idi. Kurtuanın biraz prinsipial, yəni bəzi mövzularda prinsipial olduğunu nəzərə alsaq. Əlbəttə, müəyyən səbəblər ola bilər, lakin bu bir əsas deyil ki, Real Madrid kimi klubun finalda, Çempionlar Liqası finalında da Kurtuaya şans verdi Ancelotti. Dünyanın yaxşı qapçılarından biri. Dünyanın yaxşı qapçılarından birini bu səbəblərdən milli komandaya çağırmamaq, yəni mən bir növ uğuru kənara qoyuram demək kimi bir şeydir. Lukaku'nun performansının düşməyi, yaşının artmağı, Kevin De Bruyne'nin Manchester City'də olan yollaşlarının olmamağı ilə Kevin De Bruyne'nin performansını daha çox göstərmə bilməməsinin əsas səbəblərindən biridir. Lakin bu oyunda favoritim Fransadır. Dediyimiz kimi, bu klublar eyni səviyyəli bərabər klublardır demək olar. Lakin Belçikanın son mövsüm göstərdiyi uğursuzluq, Fransanın da göstərdiyi uğursuzluq eyni səviyyədə olmur. Eyni səviyyədə deyil. Yəni, Fransanın futbolçularının daha çox səviyyə baxımından yüksəkdir. Ümid edirəm ki, bu oyunda Fransa qalib gələcək. Fransanın qələbə imkanlarını daha yüksək qiymətləndirirsiniz. Portuqaliya-Sloveniya haqqında bəs nə deyə bilərsiniz? Portuqaliya ümumiyyətlə son çempionatlara nəzər salsaq, performans olaraq çox aşağı düşüb. Ronaldo'dan asılı olmayaraq, bunu digər futbolçulara şamil edirəm. Baş məhcisi Roberto Martinez-i gətdilər, hansı ki, indiki dövrdə Belçikanın uğursuzluğu səbəbkarlarından biridir. Bəli, biridir. Məhci seçimi birinci növbədə məncə doğru deyil. Futbolçuların uyğun olmaması bir-birinə. Baxırsan ki, ulduz futbolçudur hamısı. Müəyyən səviyyəli peşkar klublarda oynayırlar. Lakin o performansı, o klublarında göstərdiyi oyunu nümayiş etdirə bilmirlər milli komandada. Yəni, tək-tək götürsə, yaxşı futbolçulardadır. Bunu biz Türkiyə ilə oyunda da gördük. Doğrudur, bəziləri Türkiyəni qınadı. Lakin fikirləşək ki, birinci
Türkiyənin düzgün 11-liklə çıxmamağı və oyunçularının personal səhvləri ucbatından Portuqaliya qalib gəldi. Türkiyənin əvəzində başqa bir komanda olsaydı. Özbəkistanla görüşdə Portuqaliyanın uduzmasına sizcə nə səbəb oldu? Futbolçuların arxayınlığı böyük ehtimal səbəb oldu. Türkiyə ilə oyundakı səhvləri gözləyirdilər gürcülərdən. Məncə belə fikirləşirəm. Amma lakin gürcülər o səhvləri vermədi. Təbii ki, Kvaratskhelyanın ikinci dəqiqədə vurduğu gol da böyük amil idi. Oyunun bütün sistemini dəyişdi, bütün atmosferini dəyişdi. Bu da Portuqaliyanın məğlub olmasının səbəblərindən biri idi. Və hücum xəttinin əsasən də Ronaldo'nun yaşının irəliləməsi və əvvəlki oyun bacarığını sərgiləyə bilməməsi. Maraqlıdır. Və 8-də 1 final mərhələsində əziz tamaşaçılar, iyulun 2-si keçiriləcək oyunlarla yekun vurulacaq. Romanya-Niderland oyunu olacaq əvvəlcə iyulun 2-si saat 20-də və 8-də 1 final mərhələsinin son qarşılaşmasında Avstriya millisi ilə Türkiyə futbolçuları üz-üzə gələcək. Romanya-Niderland qarşılaşmasından əvvəlcə danışaq. Romaniya yığması sürpriz şəkildə İ qrupunda Belçika kimi nəhəng bir yığmanın olduğu qrupda birinci yeri tutdu. Belçika isə ikinci pillənin sahibi kimi növbəti mərhələyə adladı. Sürpriz komandalardan biri adlandıra bilər əslində Rumunları. Niderland yığması öz qrupunda üçüncü pillənin sahibi oldu. Fransa ilə qarşılaşmada Niderland heç də pis təsir bağışlamadı. Həmin görüş xatırlayırsınızsa qolsuz bərabəri ilə bitmişdi. Polşa ilə oyunda narıncılar hesabda geriyə düşmüşdülər. Lakin əzimkarlığı göstərərək yekunda 2-1 hesablı qələbə qazandılar və qrup mərhələsinin son turunda, üçüncü qarşılaşmada Avstriya ilə oyun. Hesab edirəm ki, bu yarışın bəzəklərindən biri oldu. Avstriya millisi fərqlənirdi, hesabda irəli çıxırdı, narıncılar bərabərləşdirirdilər hesabı, amma yekunda məhz Avstriya seçməsi 3-2 hesablı qələbə qazandı və Niderland yığması da üçüncü pillənin sahibi kimi mərhələ adladı. Romanya-Niderland oyunundan gözləntiləriniz? Favoritim Niderlanddır, təbii ki. Lakin Rumuniyadan, belə deyim, qəlbim Rumuniyadan yanadı. Çünki futbolçularının yüksək səviyyədə olmaması və bu durumda qruplarını Belçika kimi komandanın, Ukrayna kimi, Slovakiya kimi komandalardan birinci pillədə başa vurması təbii ki, Rumunlar üçün çox böyük uğurdur. Lakin Niderlandın burada futbolçularının, xüsusilə Ronald Koeman'ın belə deyim, təcrübəsi, yüksək səviyyədə bacarıqları səbəbilə mən fikirləşirəm ki, Niderland bu oyunun favoritidir və qalib gələcək. Yəni, işini şansa qoymayacaq, belə deyim. Maraqlıdır. Əslində, mən sizinlə razılaşmıram. Hesab edirəm ki, Romanlar bu qarşılaşmada sona qədər vuruşacaqlar və bu Niderland millisinə qalib gəlmək olar. Ola bilsin, əsas vaxta yox. Amma rəqibi bir qədər yoraraq, əlavə vaxta və yaxud penaltilər seriyasında Niderlandı üstələyərək mərhələ adlamaq olar. Rumuniya yığması, bir daha qeyd edim, bu yarışda Belçika ilə oyunda uduzmalarına baxmayaraq, həqiqətən də öz oyunu ilə futbol sevərlərinin rəqabətini qazana bilmişdi. İlk turda isə yarışın, belə deyək, maraqlı və böyük maraqla gözlənilən əslində komandalarından biri çıxışını böyük maraqla gözləyirdi Ukrayna yığmasını. 3-0 hesabı ilə məğlub etdilər Ukraynalıları, Romanlar və bu oyunda da ola bilsin ki, Niderlanda baş ağrısı ola bildilər. Son oyunumuz 8-də 1 final mərhələsində Avstriya-Türkiyə görüşüdür. Bu maçla bağlı da qısaca olaraq sizlərin fikirlərinizi öyrənəm. Favorit bu oyunda demək biraz çətin olar. Çünki iki komanda da rəqabəti sevən komandalardır və əzmkar komandalardır. Türklərə əsasən götürsək, əzmkardılar. Avstriyanın son oyunda Niderlanda qalib gəlməsi, əzmkarlığı bunu misal göstərə bilərəm. Təbii ki, bütün həm vətənlərimizin istəyir kimi Türkiyə istəyir ki, qalib gəlsin. Lakin Türkiyənin müdafiəsində olan boşluqlar, baş məhdinin düzgün oyuncu seçimi etməməyi və digər səbəblərə görə Türkiyə bu oyunda məğlub ola bilər. Ümid edirəm, belə bir hal olmaz. Lakin Avstriyanın imkanları və qalib gəlmə ehtimalı Türkiyədən bir az daha çoxdur. Qələbə qazanmaq istəyi də düşünürəm ki, ola bilsin ki, biraz çoxdur. Yenə də Niderlandla oyunu, yəni ki, tamaşaçılarımız izləyiblər. Həmin qarşılaşmada Avstriya millisi qələbə üçün hər şey etdi. Xüsusilə Zabitzerin çıxışını qiymətləndirmək lazımdır. Bu oyunda da bir mənalı olaraq favoriti yoxdur. Yoxdur. Çünki həqiqətən də təqribən eyni gücə malik yığmalar qarşılaşacaqlar. Bir dənə üzr istəyirəm, nəzərə çatdırım ki, Avropa çempionatının belə deyirəm, ən maraqlı iki oyununu Türkiyə, Gürcüstan və Avstriya, Niderland arasında keçdi. Bu da komandaların rəqabət bazarından, əzmkarlıq bazarından xəbər verir. Əminəm ki, bir-birlərinə qarşı da bunu nümayiş sərgiləyəcəklər və oyunu
bir növ daha maraqlı eləyəcəklər. Və yəqin ki bu yarışın nəinki 8-də 1 final mərhələsinin bütövlükdə Avro 2024-ün ən maraqlı oyunlarından biri gözləyir. İyulun 2-si saat 23-də Leipzig şəhərində keçiriləcək bu qarşılaşma. Əziz tamaşaçılar, bizə ayrılan vaxt artıq yekunlaşır. Bir daha xatırladım, bugünkü buraxılışımızın qonağı jurnalist 525-ci qəzetin əməkdaşı Məhəmməd Tağıyev idi. Məhəmməd bəy, gəldiyiniz üçün sizə təşəkkür edirəm. Dəvət etdiyiniz üçün mən təşəkkür edirəm. Əziz tamaşaçılar, mən sizinlə bugünlük sağollaşıram. Baku TV-ni izləməyə davam edin. Biz Avro 2024-də əsr olan xüsusi buraxılışlarımızı hər gün sizlərə təqdim edirik. Sağ olun, salamat qalın.